Ayın 4-dən Antalya'da təlim məşq toplanışına başlamışıq. Burada məşqlərimiz üçün hər bir şərait yaradılıb. Bütün komanda olaraq məşqlərə köçlənmişik. Mövsümün ilk hissəsində yol verdiyimiz səhvləri məşqçilərin göstərişi sayəsində aradan qaldırmağa çalışırıq. Əhval-ruhiyyəmiz yaxşı şəkildədir. Mövsümün ikinci hissəsində çalışacağıq ki, bizə inanan insanların inamını doğrulduq. Bütün komanda olaraq dərk eləyirik ki, bilirik ki, uğura gedən yol komandanın birliyindən keçir. Buradan üzümü azarkeşlərimizə tutub demək istəyirəm ki, mövsümün ilk hissəsində bizlərin yanında olduqları üçün, dəstəklədikləri üçün, hər bir hava şəraitində, ev oyunlarında, səfər oyunlarında, məğlub olduğumuz oyunlarda, qalib olduğumuz oyunlarda daima yanımızda olduq. Həqiqətən buradan komanda adına, öz adıma, öz təşəkkürümü bildirirəm. Mövsümün ikinci yarısında da bizi dəstəkləməyə, yanımızda olmağa dəvət edirəm. Həqiqətən buna çox böyük ehtiyacımız var komanda olaraq. Biz də çalışacağıq ki, öz qələbələrimizlə, oyunumuzla onları sevindirək.